Dəyərli izləyicilər, yenidən Binaçılıq qəsəbəsində sizə salamlayırıq. Məktəbin tam yanında 3 sotdan biraz çox bir həyətdə paket kupçalı evi sizə təqdim edəcəm. Evimizin darvaza hissəsilə tanış oluruq. Giriş hissəsidir. Bir neçə maşın rahatlıqla girə bilər həyətə. Bura yaşıllıq, ümumi yaşıllıq hissəsidir. Həyətdə əldamı, ev dörd bir tərəfdən zaborlardan aralı inşa edilib. Evimizin arxa tərəfində kombi sistemi quraşdırılıb. Evimizin fasad rəngi vurulub. Ev tam istipoldan ibarətdir. 100 kvadrat metr ümumi sahəsi. Evimizin terrası var. Önü tamam boydan boy terrasdır. Sağ tərəfdə zabordan aralı inşa edilib. Su trapları kimi qoyulub. Daxil olaq evimizin içinə. Ev tam istipoldan ibarətdir. Koridor sistemli evdir. Sağ tərəfdə qonaq otağı yerləşir. Qonaq otağı iki pəncərə qoyulub, işıqlı olsun deyə qara bahalı pəncərələrdir. Bura bizim mətbəx hissəmiz. Aboylar kətan aboylardır. Qapıları boyalı qəşəng qapılardır. Böyük yataq otağına başlayaq. Bura böyük yataq otağıdır. İkinci yataq otağı. Ev işıqlı evdir, dəyərli izləyicilər. Qiymət çox münasibdir, ipotekada yararlıdır. Bura sanitar qovşağı. Dəyərli izləyicilər, evimizin start qiyməti 105 min manatdır. Real alıcıya endirim olunacaq. Sağ olun, sağ olun.